Rəşad Dağlının qətlə yetirdiyi 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin ailəsindəyik yenidən. Onlar zəng elədilər mənə və xahiş etdilər ki, zəhmət olmasa gəlin, bizim sizə deyiləcək sözlərimiz var. Çünki siz birinci gəlmişsiniz bizim ailəmizə. İndi isə bu ailədə, ailədə yas mərasimidir. Qardaşı tanıyırsınız, müsahibə almışdım. Bizi sənə sayırlar. Biz birincidən yumuşaq danışdıq axı. Yani şikayeti de öyle, ne var ne yok. Bizde şikayet olmadı, ne her ne dedi. Siz yok, hatta o birisi kardeş bana demişti ki keçen müsahibede. Yani olan işti, oldu keçti. Keçib, yani biz şikayeti de öyle. Ne mənada, hə? Onu ben demişim, olup keçib, ona göre dedim ki, aksakalı geldi kapıya. Geldi oturdu, o günü. Ben elim, kardeşimi bastırmışam, torpağı ististi. Allah'ına şükür eləsin ki, mən o günü bağışlamışam onları. Onlar onu oturup dua eləməkdən danışıqlarına bak. O günü mən şey eləmişəm. Gəldi aqsaqqalı, oturdu. Belədi, elədi. Rəşadın atası. Atası. Oturdu, danışdı. Mən dedim, hər nədir? Anadır, atadır. Ananın atanın günahı yoxdur. Nə bilir, kim nə bilir, nədir? Söz oldu, dedim, olub. İkisi deyil, zaman deyil, aralarında ne söhbət olub, özü de ikisi bilir aralarında olan söhbət, heç kəs bilmir. İkisi bilir olsa da Allah bilir. Hakkına dedim ki, neyini söyleyin onlara, neyini söyleyin, hakkını eləyin. Dedim, lazım ola. İndi sizi narahat edən nədir? Məni narahat edən odur ki, mən ona dedim ki, lazım gəlir, yaşadan çıxmağı da öyür, məhkəmədə də deyərəm ki, budur. Amma dedim, hakkına. Ölümə şey elədilər, öldürdülər, amma ölümə hörmətsizliyə olmaz. 9 gündür çıxıb o heç nə eləmirdi. Təptəmiz adam idi. Heç nə eləmir, təptəmiz adam idi. Bu bir narkoman. İkincisi, Rəşad İskəndərin bala çiynindəndir. Onunla necə bacara bilər, təşkilulda maşın bıçağla necə bacara bilər? Bu iki. İkincisi, onun pılına mənim ehtiyacım yoxdur. O insanı o vermir. Gəlsin pılını da aparsın, onun pılı lazım. Pul göndərib sizə, hə? Mənim meydim, onun... Mənim nəinki meydimə, heç bir nəsimi olan sasiyə eləyə də bilməz. Posta mənim meydimə hörmətsizliyə eləyirlər ki, hörmətsizliyə. Mən bunu göz yummuşam, meydimə hörmətsizliyə gözüm. Hörmətsizliyə gəlib mənlə pıl deyə bilər ki, vericinin söhbəti bağlı. Razılaşmışdınız da siz zaten, onu demək istəyir. Allah, Allaha tapışırmışdım ki, haqqına, haqqına, nə haqqına yox. Mən yenə deyirəm, haqqına. Sıxsın atası da deyir, qardaşı da nə deyir, haqqına desin. Şeydir, narkobarondur, mal işi ilə məşğuldur. Bu 9 ayda yatıb, özü bu psixiatriyada yatan adamdır, başı çatmır. 9 ay yatıb çıxıb, bu xəstə pensiyonu... Axırıncı dəfə nə vaxt, axırıncı nəyə görə həbsxanaya düşüb İskəndər? Narkotikdir, prosta xəstə kimi. 9 ay veriblər, o da ki, bir ay anamın 40-ına görə, bir ay tez bıraxdılar ki, çək elə çıxmıyordu, orada qalıydı. Amma İskəndər axırıncı ve narkotika görə həbsxanaya düşüb də yəni. Ondan sonra, çıxandan sonra da... Necə? İstifadə eləyən idi. Çıxandan sonra da nə narkotika eləyirdi, heç evdən bayra çıxmırdı, heç nə. İnsanlar deyir ki, biz onsuz da həmən günü Rəşadı bağışlamışdıq. Sadəcə olaraq Rəşadın ailəsinin... Hə, Rəşadın ailəsinin onlara qarşı olan münasibəti özləri deyirlər, ha. Onlar xoşuna gəlməyib. Bütün günahı bu qardaşın üstündə deyir, qardaşı çıxan gündən zəng eləyib, 50 dəfə zəng eləyib. Hər nə, günahı var, ölməliyi döyür idi. Eləncinə oğur, eləncinə ölməlidir. O namərdcəsinə vuruldu. Namərdcəsinə. Onu 15 nəfər oyunla bacara bilməyib, tək Rəşad oyunla tək bacara bilər. 15 nəfərə ucuna o pəzəvəngi adamı çiynindən doğru, necə bacarəcək? Gördüyünüz kimi, Ələkbər Yasamallının da anası pərişan haldadır. Çünki Ələkbər Yasamallı ilə Rəşad Dağlı bildiyimiz qədəri çox yaxın dost olublar, düzdür? Çox yaxın dost olublar. Hətta mənə gələn məlumatlara görə Rəşad Dağlı Ələkbərə hər zaman... Qulluğunda dayanıb, münasibəti yaxşı olub, maddi mənəvi ona dəstək olub. Bəlkə də budur sizi bu qədər narahat eləyən xanım. Mən Rəşaddan heç vaxt o gözləməzdim. Düşmənin də balasını elə vəziyyətə salmazlar. Çox pis təsir elədi bizə. Hələ üstəlik onların gəlib, bir buradan hüzür götürməməkləri, atasının artıq əsliyi danışmağı əyibdir. Adam elə sözləri danışmaz. Bizim ürəyimiz yaraldı, qoy biz danışaq o sözləri.
narkobaron deyirsən, narkobaronun evinə işini o qızım çəkərsən, baxarsan gör burada narkobaronluq var. Qeyd edək ki, qətlə yetirilən şəxs Ələkbər Yasamallının bibisi oğludur. Ələkbər necə eşitdi bu hadisəni, xəbəriniz var? Bilmirəm, ona da kimsə deyibdir. Çox pis vəziyyətdədir, polisiyaya deyir aparıblar orada, vəziyyəti pisdir, heç mən uşağımla danışa bilmirəm. Mənim öz uşağımla xəbərim yoxdur ki, eşidibdir. Çünki kimdən gözləsəydi, biz yenə deyirəm, biz Rəşaddan o gözləməzdik. Rəşad mənim evimdə, bunun evində, hamımızın əzizdir. Ələkbərlə hələ danışmamışsınız siz? Danışmamışam. Bizdə üç gündür bu uşaq belənçinə olub, bir adam bura gəlmir, maraqlanmır. Biz ana, bacımın 40-ını təzə vermişik, təzə çıxıb 40-ı, 10 gündür 40-ı çıxdı, uşağını bugünə qoydular. Elə şey nədir, bir, heç olmasa bir gəlin də üzr haqlıq eləyəm. İskəndərin dayısıdır. Şumançılıq çəkə-çəkə mən onun əlimi onun çiyninə qoydum. Gənə də bağışlandı, deyib, yoxdur, get kişi, sən də öz işivi gör günən. Bizə ayıb yoxdur, indi olan olub keçən kəlbəsə. Daya, axsaqqal insansız, sizcə nəyə görə olub bu? Nə, yəni, hər ailə öz ailəsinin içindəkiləri bilir də, sizcə? Qardaşı yaxçı bilir onu, geçsin qardaşından soruşarsın. Ağada? Yaxçı bilir nəşə olub. Sizcə nəyə görə olub? Tüm Azərbaycan bilir ki, nə üçün olub. Azərbaycan bu nə söyüş olub ortada, nə bir şey, heç nə.